Məlumata görə soydaşlarımız Ruhaninin çıxışı zamanı ona 4 il öncə verdiyi vədlərin yerinə yetirilmədiyini xatırladaraq, verdiyi sözlər qarşısında cavabdehlik daşıdığını vurğulayıblar. Ruhani Azərbaycan var olsun, istəməyən kör olsun, türk dilində mədrəsə olmalıdır hər kəsə. Haray haray mən türkəm kimi şüarlar qarşısında türkcə dil deyil, bir güclü ruhiyyədir deyərək öz çıxışını davam etdirib. Mərasimin təşkilatçıları əhalidən Ya Hüseyin, Mir Hüseyin şüarının səsləndirilməsini istəyiblər. Lakin soydaşlarımız milli şüarlar səsləndirməklə kifayətləniblər. Ruhani öz çıxışında Urmu Gölü ilə bağlı verilən vədin yerinə yetirildiyinə işarə edərək bildirib ki, əgər bu böhranla bağlı tədbir alınmasaydı, bugün Şərqi və Qərbi Azərbaycan tam başqa vəziyyətdə olardı. Göl quruyardı və duz fırtınası hər yeri bürüyərdi.